xalq artisti Tariyel Qasımov atası ilə uzun illər niyə küslü olub? Tariyel adında mənim oğlum yoxdur. Ay, vay. Aktyor gənc yaşlarında hansı çətinliklərlə üzləşir? 4 il mən onların evində yaşamışam. O kimlərə smarj göndərdi? Deməli, sən zəif aktyorsun, da? İnteriyer dizayner Ləman Əsgərovadan məsləhətlər. Və hər yer ağ olmalı. Ağ olmalı. Müğənni Kərim qonağımız olacaq. Ay, paradır, düşdün yenə yadıma, könlüm səni aradı. Kərim kimlərə söz attı? Onlar məqsədi, niyyəti olmayan bir insanlardır. Mən sənə icazə vermirəm, mənim sənətim haqqında belə ucuz fikir əkəsəm. Müğənni nələrə itiraf edəcək? Söylə, neynir can yoldaşım. Əziyyətli günlərim idi o mənim zümrüd. Həyatım məhv olub. Çıxa bilmirdim, baxa bilmirdim eşkəsin gözünə, amma... Bütün bunları və daha çoxunu Sər Saat 10-da gəlin danışaqda görəcəksiniz. Çox gözəl veçdə, həm ağladacaq, həm güldürəcək.